Tuzlu festivallarından olan Monreal vasitəsilə Azərbaycanın müstəqil olmaq yolunda yaşadığı acıları bütün dünya görə biləcək. 90-cı il 20 yanvar hadisələrinin canlı şahidi Vahid Mustafayevin ekranlaşdırdığı filmə Kanada'da maraq hər gün daha da artır. Artıq qalın yanvarın nümayişinə hazırlıqlar yekunlaşmaq üzrədir. Təfərrüatı ilə Natiq Nailoğlu. Qanlı Yanvar filminin Monreal Beynəlxalq Film Festivalında nümayişinə bir gün qalır. Hazırda dünyanın A kateqoriyasına daxil olan 3 ən böyük festivaldan biri. Monreal'da filmin nümayişinə hazırlıq işləri də tamamlanmaq üzrədir. Cannes və Venetsiya festivalları ilə eyni statusa malik olan festival ötən il 2 milyon tamaşaçının iştirakı ilə keçirilib. Bu il festival qonaqlarının daha çox olacağı gözlənilir. Buna görə də Azərbaycanın azadlıq hərəkatından bəhs eləyən Qanlı Yanvar filminin bu festivalda nümayişi büyük əhəmiyyət kəsb edir. Kinorejissor Vahid Mustafayevin şahid olduğu faktlar əsasında çəkdiyi Qanlı Yanvar filmi Monrealın Sinema Quarter Latin kinoteatrında nümayiş olunacaq. Sentyabrın 2-si və 3-ü nümayişə çıxarılacaq Qanlı Yanvar filmini Azərbaycanın Kanadadakı səfirinin və bəzi tanınmış kinomatografçıların izləyəcəyi gözlənilir. Kanada'da festivalın gedişini izləyən aynısının nümayəndəsi Qanlı Yanvar filminə marağın çox olduğunu deyir. Ümumiyyətlə, biz bu marağın şahidiyik. Hətta adi insanlar, xüsusilə də Kanada'da yaşayan yaşlı nəsil daha çox maraq göstərir bu filmdə və çoxlu biletlər alırlar. Yəni, bunu artıq biz online alışda görürük. Eyni zamanda artıq festivalın kataloqu hazırdır. Orada filmin haqqında məlumatlar, rejissorun haqqında məlumatlar kataloqun ən baxılan, ən maraqlı hissəsində özünə yer alıbdır. Filmin afişaları artıq Monreal küçələrindən asılıb, Qanlı Yanvar filminin biletlərini isə həm kinoteatrın kassalarından, həm də onlayn əldə etmək mümkündür.